Ermənistanda keçirilən seçkilərin əsas nəticəsi budur ki, erməni seçicisi Rusiyanın təklif etdiyi keçmişi yox, iqtisadi inkişaf və ən əsası Prezident İlham Əliyevin yaratdığı yeni geosiyasi reallıq fonunda sülh vəd edən gələcəyi seçdi. Bugün Ermənistanın qarşısında duran bütün strateji hədəflər, Avropaya inteqrasiya, Türkiyə ilə sərhədlərin açılması, regional kommunikasiya xətlərinə qoşulmaq, xarici investisiyalar cəlb etmək və iqtisadi inkişaf əldə etmək bir şərtdən keçir: Azərbaycanla münasibətlərin normallaşmasından. Erməni seçici də bunu anladı və faktiki olaraq Paşinyana bunun üçün mandat verdi. Bu seçki həm də bir növ xalq referendumu oldu. Ermənistan cəmiyyəti səs verərək göstərdi ki, qarşıdurma deyil, sülh və inteqrasiya yolunu seçir. İndi isə Paşinyanın qarşısında konkret vəzifələr dayanır: sülh sazişini imzalamaq, konstitusiya dəyişikliyini həyata keçirtmək, Rusiyadan asılılığı azaltmaq, Avropaya inteqrasiya və Ermənistanı regional layihələrə inteqrasiya etmək. Amma bir reallıq dəyişmir. Bu hədəflərin hamısının açarı Bakıdadır. Ona görə də Ermənistanda seçkiləri Paşinyan qazanıb, amma bu seçkilərin ən böyük siyasi nəticəsi Prezident İlham Əliyevin formalaşdırdığı yeni regional reallığın erməni seçici tərəfindən qəbul edilməsidir. Yəni Paşinyan ya İlham Əliyevin hər şeyə rəğmən regionun gələcəyi üçün uzatdığı barış əlini sıxaraq bu tarixi fürsətdən istifadə edib Ermənistanın taleyini dəyişən lider kimi tarixə düşəcək, ya da bu imkanı növbəti dəfə puça çıxarıb siyasi karyerasının son şansını da itirəcək.